Başnazir Əli Əsədovun sədrliyi ilə keçirilən video müşavirədə ölkədə pandemiya ilə mübarizəyə dair son vəziyyət müzakirə olunub. Başnazir bildirib ki, iyulun ortalarından başlayaraq ölkəmizdə COVID-19-a yoluxma halları çoxalıb və bu hökuməti ciddi narahat edir. Koronavirusa yoluxma hallarının çoxalması nəzərə alınaraq iyunun 21-də Azərbaycanın 8 narıncı zonasında təkrar karantin rejimi tətbiq olunub. Xəstəliklə mübarizə tədbirlərinə cəlb olunmuş. Tibbi qərargahın fəaliyyətində son günlər müsbət tendensiya var. Başnazir bildirib ki, karantin rejimini tətbiqindən sonra ötən dövr ərzində görülmüş işlərin nəticəsində xəstəliklə mübarizədə müsbət tendensiya müşahidə olunsa da arxayınlaşmaq olmaz. Çarpayların sayının artırılması, maddi texniki bazanın gücləndirilməsi işini sürətləndirmək lazımdır. 24 iyunda Gəncə şəhərində möhtərəm cənab prezident model tipli klinikanı açan zamanı bu məsələnin ciddiliyini hamımızın qarşısında bir daha qoyaraq bu məsələni milli təhlükəsizlik səviyyəsinə qaldırmışdı. Yəqin ki, bu sözlərdən sonra bütün Azərbaycan xalqına, o cümlədən bizlərə, vəzifəli şəxslərə, o şəxslərə ki, hansının vəzifəsinə uyğun olaraq gündəlik, hər dəqiqəlik bu məsələ ilə məşğul olmalıyıq, tam aydındır ki, bu məsələ nə dərəcədə vacibdir ki, möhtərəm prezident bunu qarşımızda bu məsələ belə qoyur.